Prezident İlham Əliyev bugün Ada Universitetində keçirilən Cənubi Qafqaza Yeni Baxış münaqişədən sonra İnkişaf və Əməkdaşlıq adlı konfransda çıxış edib. O çıxışı zamanı bir sıra vacib məsələlərə toxunub. Prezident Azərbaycanın 44 günlük zəfər mübarizəsindən, bu mübarizəni qalibiyyətlə yekunlaşdırmasından, Ermənistanın qeyri-konstruktiv mövqe sərgiləməsindən danışıb. Prezident İlham Əliyev dünyanın aparıcı beyin mərkəzlərinin nümayəndələrinin suallarını da cavablandırıb, müzakirələrimizi millət vəkili Hikmət Babaoğlu ilə davam etdiririk. Xoş gəlmişsiniz Hikmət müəllim. Çox sağ olun. Qeyd elədiyim kimi Hikmət müəllim, prezident bir sıra vacib məsələlərə toxundu və o 44 günlük müharibədən sonra Azərbaycanla Ermənistan arasında kommunikasiyaların açılması məsələsinə də toxundu və qeyd elədi ki, Ermənistan tərəfindən müvafiq yanaşma sərgilənmir. Ermənistanın vəziyyətini, durumunu bilirik və bu dalana dirənmiş bir dövlətdir. Belə bir vəziyyətdə bu Ermənistanın sonu demək deyil ki. Hər şeydən az onu qeyd eləmək lazımdır ki, yaranmış yeni reallığın bir daha həm Ermənistan tərəfindən, həm də bütün dünyada dərk edilməsi üçün, bir daha dünya ictimaiyyətinin diqqətinə çatdırılması üçün dünyanın beyin mərkəzlərinin iştirakından Azərbaycan Prezidenti belə bir konferans təşkil etdi və düşünürəm ki, Ada Universitetinin təşkilatçılığı da həyata keçirilən bu konferans əslində Azərbaycanın mövqeyini, yeni reallığın nədən ibarət olduğunu və bu yeni reallıqda vaxtilə münaqişə edən ölkələrin davranışlarının nədən ibarət olduğunu bir daha qlobal ictimai rəyin diqqətinə təqdim etdi. Bu, əslində, Azərbaycanın mövqeyinin ictimai şəkildə bir daha bütün dünyaya bəyan edilməsi idi. Şübhəsiz ki, yeni reallıqda önə çıxan tərəfdaşlıq platforması ilk növbədə kommunikasiyalardır. Çünki Ermənistanın da bu kommunikasiyalara ehtiyacı var, Azərbaycanın da bu kommunikasiyalara ehtiyacı var. Bununla bərabər, region ölkələrinin, qonşu ölkələrində bu kommunikasiyalara ehtiyacı var. Tutaq ki, Rusiyanın da, İranın da, Türkiyənin də və s. Azərbaycan Prezidenti bu mərhələdə mühüm bir məsələyə toxundu, qeyd etdi ki, çox təəssüf ki, Ermənistan Azərbaycan tərəfindən yaranmış yeni reallığı qəbul etməyə psixoloji baxımdan hazır deyil. Çünki onlar uzun 10 illiklər ərzində Türkiyəfobiya, Azərbaycana fobiya kultivasiyası içərisində ictimai rəy formalaşdırıblar. Bu nə deməkdir? Biz bilirik ki, ermənilər yeni nəsli, gənc nəsli Azərbaycan xalqına qarşı düşmənçiliklə bəsləyirlər, Türk xalqına qarşı düşmənçiliklə, müsəlmanlara qarşı düşmənçiliklə bəsləyirlər. Bu sözündə dediyimiz o islamofobiyanı, o türkiyəfobiyanı formalaşdırır. Əslində isə Azərbaycan təqdim etməyə çalışır ki, Azərbaycan və onun timsalında heç bir fobiya yoxdur. Azərbaycan ədaləti bərpa edibdir, haqqı bərpa edibdir, beynəlxalq hüququnun tələblərini yerinə gətiribdir, sadəcə öz ərazi bütövlüyünü bərpa edib. İndi də Azərbaycanın mövqeyi belədir ki, kommunikasiyalar açılmalıdır. Ancaq çox təəssüf ki, Ermənistanda nə hakimiyyət iyerarxiyası və ayrı-ayrı funksional dövlət qurumları ardıcıl mövqeyi nümayiş elətdirmirlər və öz mövqelərini ictimai şəkildə bildirmirlər, nə də ictimai rəy və müxalifət buna hazır deyil. Ona görə də Azərbaycan Prezidenti mühüm bir çağırış etdi. Dedi ki, vətəndaş cəmiyyəti institutları burada təşəbbüsü əl almalıdırlar. Çünki hər şeydən öncə ictimai rəyin mümkün əməkdaşlıq perspektivlərinə hazır olması ilk növbədə ictimai rəydə baş verən yeniliklə bağlı olmalıdır. Əks təqdirdə heç kəs bunu qəbul etməyəcək. Ona görə də bu bir daha dünya ictimaiyyətinə çatdırıldı ki, Ermənistan işğalçı ölkədir, olubdur. Ermənistan müharibə aparıbdır. Regionun iqtisadi bütövlüyünü, kommunikasiya bütövlüyünü pozubdur. Regionda inteqrasiya əngəl törədibdir uzun illər, 30 il müddətində. Bugün artıq yeni reallıq Azərbaycan ordusu yaradıbdır, Azərbaycan xalqı yaradıbdır. Və bu reallıqda hələ də əməkdaşlığa meyil etmir. Bax, əslində mən düşünürəm ki, Ermənistanın həqiqi obrazını dünya ictimai rəyinə təqdim etməklə onun mümkün beynəlxalq münasibətlər sistemində tərəfdaşlarını da bərbaşdan neytrallaşdırma siyasəti idi əslində. Yəni, hər kəs görsün ki, bu adımları atan kimdir? Ermənistandır. Və hazır ki, vəziyyətdə Ermənistandakı dövlətin davranışlarına əgər belə demək mümkündürsə və ictimai davranışları çox maraqlı bir sosial düsturla prezident izah etdi. Dedi ki, baş nazir sakitdir, xaricilər naziri agresivdir, müxalifət paralizi vəziyyətdədir və nəhayət ictimai gündəm bu kontekstdə nədən ibarətdir? Türkiyə fobiyadan, Azərbaycana fobiyadan ibarətdir. Yəni, bugün Ermənistanın ictimai rəyində olan gündəm əməkdaşlıq deyil, inkişaf deyil,
Azərbaycana qarşı nifrətdir, İslam'a qarşı nifrətdir, Türkiyə qarşı nifrətdir. Bax, belə olan halda əlbəttə ki, çox çətin olacaqdır. Ona görə Azərbaycan bir daha bəyan etdi ki, əgər Ermənistan da bu reallığı qəbul edərsə, Azərbaycan regionda hər cür əməkdaşlığa açıqdır. Hikmət müəllim, Prezident 30 ili ərzində Ermənistanın Azərbaycanın torpaqlarını işğal etməsi və mədəni irsinə təcavüz etməsinə də toxundu. Bəli. Və biz qeyd elədik ki, beyin mərkəzləri toplaşmışdı Adı Universitetinə və bu Ermənistanın belə deyək, iç üzünün bir daha beynəlxalq ictimaiyyətə tanınılması üçün bir fürsət yaratdı, elə deyilmi? Tamamilə doğru buyurursunuz. Azərbaycan Prezidenti Azərbaycan ordusuna müharibə vaxtı bir mənəvi müharibə aparmaq tapşırığını verdiyini bildirdi və mən düşünürəm ki, hər şeyin mənəviyyatı olduğu kimi müharibənin də bir mənəviyyatı vardır. Və dərhal sonra bu fikrini faktlarla əsaslandırdı. Qeyd elədi ki, müharibə getdi 44 gün müddətində, çox şiddətli müharibə oldu. Ancaq Ermənistandan zərər çəkən sivil vətəndaşların sayısı cəmsi 40 nəfər oldu. Amma bunun müqabilində Ermənistan nə etdi? Azərbaycanın din şəhərlərini atəşə tutdu. Gəncəni, Bərdəni, Tərtəri və s. Və çoxsaylı bizim vətəndaşlarımız, dinç vətəndaşlarımız bu müharibənin qurbanına çevrildilər. Ona görə də məhz buradan giriş edərək 30 il ərzində işğal olunmuş ərazilərimizdə Azərbaycan xalqının əsrlər boyu yaratdığı milli irsin, mədəni irsin necə dağıntılara məruz qaldığını bir daha demək beyin mərkəzlərinin diqqətinə təqdim etdi. Bilirsiniz ki, bu vaxta qədər əslində Azərbaycan bu siyasətində ardıcıl olubdur. Çünki Azərbaycana akreditasiya olunmuş diplomatik nümayəndələrin, diplomatik korpusun nümayəndələrinin səfərini təşkil edibdir, jurnalistlərin səfərini təşkil edibdir. Və Azərbaycan Prezidenti qeyd etdi ki, ermənilər bu vaxta qədər özlərini mədəni xalq çətiri adı altında dünyaya təqdim etməklə əslində bu cinayətlərini ört-basdır etməyə çalışıblar. Və 30 il müddət ərzində bizim şansımız olmayıb, imkanlarımız olmayıb ki, o ərazilərə gedək və nəyin baş verdiyini dünyaya çatdıraq. Bugün Azərbaycan xalqı həm də o şansı qazanıbdır, torpaqlarını işğal azad etdikdən sonra. Ermənilər güman etmirdilər ki, biz torpaqlarımızı işğaldan azad edəcəyik. Ermənilər Azərbaycan Prezidenti qeyd etdi ki, davam edən danışıqlar mərhələsində daima danışıqları manipulyasiya ediblər, imitasiya ediblər və onlar hesab edirdilər ki, elə danışıqlar əbədiyyən davam edəcəkdir. Və bu məsələdə Azərbaycan Prezidenti başqa bir mühüm məsələ toxunaraq qeyd etdi ki, deyirdilər ki, Azərbaycan inkişaf edən ölkədir, sabit ölkədir, heç kəs və eyni zamanda Prezident də bu sabitliyi, bu inkişafı riskə atmaz. Çünki bütün hallarda müharibə bir riskdir. Çünki bütün hallarda müharibəni əvvəlcədən proqnozlaşdırmaq olmur. Ancaq Azərbaycan Prezidenti bu qətiyyətli qərarı qəbul etdi və nə baş verdi? Bəlli oldu ki, ermənilər necə vandal, necə barbar bir tayfa kimi Azərbaycanın mədəni irsini necə dağıntılara məruz qoyublar və bu bir daha dünya ictimaiyyətinin diqqətinə çatdırıldı. Prezident İtaliya-Azərbaycan münasibətlərinə toxundu və bu kontekstdə qeyd elədi ki, işğaldan azad olunmuş ərazilərin bərpası prosesinə İtaliya, o cümlədən digər dost ölkələr cəlb olunacaq. Yəni bu sıraya Türkiyə də daxildir və digər dövlətlər də daxildir. Əslində Azərbaycan Prezidenti bu mövqeyində çox ardıcıl idi və dünyaya daima mesaj verirdi. Hələ 44 günlük müharibə dövründə, xatırlayırsınızsə, çox sayda xarici media nümayəndələrinə müsahibə verən zaman deyirdi ki, bir zaman olacaq ki, Azərbaycan xalqına müraciət edəndə gələcəklər əllərində əməkdaşlıq üçün sənədlər. Bəli, yəni o günləri, bu günləri yəni Azərbaycan prezidenti müharibə apardığı günlərdə də görürdü, yəni proqnozlaşdırırdı. Ona görə də əlbəttə ki, bu prosesdə Azərbaycanın həyata keçirdiyi strateji diplomatiya sayəsində bizim çoxsaylı dostlarımızın yardımını gördük. Avropa ölkələri içərisində, qonşu ölkələr içərisində, müsəlman ölkələri içərisində, qoşulmama hərəkatına üzv olan ölkələrin içərisində və bunlar Azərbaycanın haqlı mövqeyini dəstəklədilər. O ölkələrdən biri də İtaliya idi. Biz bilirik ki, İtaliya Avropanın kimya və bənzər sənaye sahəsi üzrə Avropada birinci ölkədir. Baxmayaraq ki, iqtisadiyyatına görə üçüncü ölkədir, amma elə sahələr var ki, o sahələr üzrə birinci ölkədir və Azərbaycan da neft ölkəsi olduğu üçün İtaliya ilə çox yaxşı əməkdaşlıq perspektivləri var və bunların bir çox artıq realizə olunmaqdadır. Sumqayıt texniki parkında polimer zavodlarının tikilməsi, onun istehsalı, xam malın Avropaya ixrac olunması kimi mühüm məsələlər var. Biz İtaliya prezidentinin Azərbaycana səfərini xatırlayırıq, Sumqayıta səfərini xatırlayırıq və bütün bunlar əslində həm də mən düşünürəm ki, bəzi Avropa ölkələri üçün nümunə təşkil etməli olan bir davranışlardır. Çünki biz hətta ATƏT-in həm Minsk qrupunun həm sədri olan ayrı-ayrı ölkələrin davranışlarına şahid olduq. Ancaq İtaliya burada
beynəlxalq hüquqa əsaslanan obyektiv və ədalətli mövqe nümayiş etdirdi. Buna paralel olarak Azərbaycan Prezidenti qardaş Pakistanın adını çəkdi, qardaş Türkiyənin adını çəkdi və Azərbaycanın məqsədinin agresiya deyil, işğalçılıq deyil, öz ərazi bütövlüyünü bərpa etdikdən sonra yeni bir əməkdaşlıq platforması müəyyən etmək olduğunu diqqətə çatdırdı və bu kontekstdə də dediyiniz kimi İtaliyanı nümunə göstərdi. Və mən düşünürəm ki, bu tendensiya ya çevrilməlidir əslində, Avropa ölkələri bunu bir ənənə kimi qəbul edərək, Azərbaycanın beynəlxalq hüquqdan doğan haqlarını tanımaqla bundan sonraki mərhələdə regionun bir inkişaf platformasına, tərəfdaşlıq platformasına çevrilməsi üçün onlar da bu quruculuq işində iştirak etməlidirlər. Prezident çox maraqlı bir məsələyə də toxundu və qeyd elədi ki, biz İravana da gedə bilərik. Hı. Yəni, hətta bunu qeyd eləyəndən sonra dedi ki, əgər Zəngəzur dəhlizi açılıbsa və Zəngəzur dəhlizindən biz istifadə ediriksə, öz dədə-baba torpaqlarımıza İravana da gedə bilərik. Amma sonra qeyd elədi ki, biz ora tankla yox, yəni belə gedə bilərik. Belə gedə bilərik. Baxın, dəhliz Azərbaycan dəhliz. Prezidenti hər zaman deyib ki, Zəngəzur, Göyçə, İravan bizim tarix torpaqlarımızdır. Və bir daha Azərbaycan Prezidenti Azərbaycan xalqının, xüsusən gənclərin milli yaddaşına müraciət etdi. Dedi ki, yəni gənclər bilmələrdilər ki, Zəngəzur bizim tarix torpaqlarımızdır. Və belədirsə onda bizim ora getməyə haqqımız var. Azərbaycan Prezidenti dedi ki, mənim əcdadlarım da daxil olmaqla İravanda yaşayıblar. Bu doğrudan da belədir. Yəni bu canlı yaddaşda yaşayan tarixdir. Yəni çox uzun keçmiş tarix deyil. Amma məsələ ondadır ki, fikrini izah edən zaman prezident bildirdi ki, biz heç də demirik ki, tankçı deyən kimi tanklarla gedəcəyik. Çünki bizim heç bir qonşu ölkənin torpaqlarında gözümüz yoxdur. Əgər ermənilər bugün bir vilayətlər rayonlarından digərinə gedən zaman Azərbaycanın ərazisindən keçib gedirlərsə, biz niyə Zəngəzura getməyək, biz niyə İravana getməyək? Yəni, əslində, bunun özü də bir kodlaşdırılmış şəkildə həm tarixi yaddaşa müraciət etmək, həm də mümkün gələcək əməkdaşlıq prosesi çərçivəsində Azərbaycanlıların İravana getməsi və Zəngəzura getməsi, Göyçə getməsi də əslində nədir? Qonşuluq münasibətlərinin olması deməkdir. Ona görə də mən düşünürəm ki, bu çağırış mühüm bir çağırış idi. Amma eyni zamanda mən düşünürəm ki, bu çağırış bizim üçün tamamilə fərqli bir ayrıcalıq təşkil edirdi. Yəni, gənc nəslin, milli yaddaşımızın düzgün əsaslarda, obyektiv əsaslarda formalaşması üçün bu mühüm bir faktordur ki, biz bilək ki, o torpaqlar vaxtilə bizim olubdur. Amma bugün bizim heç bir iddiamız yoxdur. Prezident eyni zamanda 44 günlük müharibə dövründə və müharibədən sonra da Pakistanın və Türkiyənin Azərbaycana siyasi dəstəyindən danışdı və bunu yüksək qiymətləndirdi. Bəli. Əlbəttə ki, Azərbaycan Prezidenti bu fikirlərini təkrar etdi, bugün də təkrar etdi. Hər şeydən öncə mən düşünürəm ki, bilirsiniz, çox maraqlı bir beynəlxalq münasibətlər sistemində bir tarixi mərhələyə gəlmişik. 2000-ci illərin əvvəlləri, ötən əsrin 90-cı illərin sonralarında nə baş verdi? Bir ikili standartlar diplomatiyası baş verdi və diplomatiyada bir manipulyasiya hadisəsi baş verdi. Beləliklə, hamı düşünürdü ki, bu yolla öz məqsədlərini daha asan realizə edə bilərlər. Ancaq yeni reallıq deyəndə biz həm də onu dərk etməliyik ki, Azərbaycan Prezidenti Azərbaycanın ərazi bütövlüyünü bərpa etməklə Cənubi Qafqazda yeni bir strateji reallıq yaratmadı. Eyni zamanda diplomatiya tarixində yeni bir reallıq yaratdı. Bu reallıq demək, doğru, dürüst, beynəlxalq hüquqa əsaslanan birbaşa diplomatiya reallığıdır. Ona görə Azərbaycan Prezidenti açıq çağırış etdi, dedi ki, mənim xalqımdan gizli heç bir şeyim yoxdur. Tutaq ki, o İskəndərlər məsələsində toxundan, İskəndər raketi məsələsində toxundan. Mən bunu xalqımdan bölüşürəm ki, mən Rusiya Federasiyasının prezidentinin məsələni müzakirə etmişəm. Və eyni zamanda Azərbaycan Prezidenti beynəlxalq münasibətlərinin aktorlarına da açıq mesaj verirdi. Mənim başqa heç bir məqsədim yoxdur. Güclü ordum var, xalqımın dəstəyi var. Ərazi bütövlüyünü bərpa etmişəm, amma bununla bərabər mənim niyyətim bundan o yana getmək deyil, mənim niyyətim ölkəmi qurmaqdır, mənim niyyətim, mənim məqsədim, strateji məqsədim ondan ibarətdir ki, regionda bir əməkdaşlıq platforması yarasın. Əslində, bu görüşdə iştirak edən beyin mərkəzləri də ona görə bura dəvət olunmuşdu ki, Azərbaycanın mövqeyi, strateji diplomatiyası çox açıq şəkildə onlara bəyan edilsin. Bax, buna açıq diplomatiya deyirlər və mən düşünürəm ki, bu ən effektiv diplomatiyadır. Çünki bugün həddini artıq çox informasiya resursları var, informasiya şipyanajı deyilən hadisə var. Yəni, onsuz da hansı ölkənin necə davrandığını hamı əvvəlcədən müəyyənləşdirir. Belə olan halda siz bəzi şeyləri gizlədə bilərsiniz, amma çox şeyi də gizlədə bilməzsiniz.
Demek burada nedir? En doğru diplomatiya, dürüst diplomatiyadır ki, aslında bu yeni reallıqda hem de diplomatiya tarixinde Azerbaycan prezidenti bu yeni diplomatik strategiyanı nümayiş etdirmiş oldu. Hikmet müəllim, dünən bir vacib məqam baş verdi, onu da qeyd edeyim, onu da toxunaq. Deməli, Hərbi Qənimətlər Parkının açılışı oldu. 5 hektarlıq bir ərazidə, dəniz kənarı ərazidə bu park artıq tikilib və istifadəyə verilib. Bu park həm bizim yerli vətəndaşların, həm də belə deyək, əcnəbilərin maraq dairəsindədir. Yəni, mən qeyd edirəm ki, bu əcnəbilər məhz digər bir tədbirlərdə iştirak eləmək üçün yox, məhz bu parka baxmaq üçün gələcəklər Azərbaycana. Bu necə qiymətləndirirsiniz? Prezident də bu hərbiçilərlə görüşündə bu parkın əhəmiyyətindən danışıb. Bu park çox əhəmiyyətli bir parkdır. Hər şeydən ona görə ki, bu bizim tarixi zəfərimizin simvollarından birinə çevrildi. Və orada nümayiş olunan düşmənin müdafiə xətləri 1 qat, 2 qat, 3 qat, 7 qat, 9 qat müdafiə xətləri, 10 qat. Nə qədər çətin Azərbaycan əskərinin nə qədər çətin bir döyüş yolu keçdiyini göstərir. Orada nümayiş elətdirilən eksponatlar, orada o səngərlər, o silahlar Azərbaycan ordusunun əslində gücünün göstəricilərinin birinə çevrildi və eyni zamanda hərbi vətənpərvərlik üçün çox yaxşı bir təbliğat, əyanı təbliğat vasitəsinə çevrildi. Bu olduqca mühüm, əhəmiyyətli bir hadisə idi. Buna paralel olaraq həm də erməni vəhşətini, erməni düşmənçiliyini, ermənin işğalçılıq siyasətini siz dediyiniz kimi şəhərimizə gələn, paytaxtımıza gələn qonaqlara nümayiş elətdirmək üçün olduqca əhəmiyyətlidir. Amma daha əhəmiyyətli məsələ mən düşünürəm ki, əslində Azərbaycan prezidentinin bu hərbi qənimətlər parkının açılışında etdiyi çıxışın məzmunuydu. Və mən düşünürəm ki, elə bu çıxışda tam məzmunda o hərbi qənimətlər parkında bir yerə yazılıb açılmalıdır. Bilirsinizmi niyə? Çünki Azərbaycan prezidenti Azərbaycanın son 100 illik tarixinin xülasəsini verdi. Və obyektiv əsaslarda milli yaddaşımızın yenidən formalaşması üçün sosiali argumentlər səsləndirdi. Və eyni zamanda Qarabağ münaqişəsinin 100 illik tarixinə toxunaraq, Sovet dövrdə daxil olmaqla bütün mərhələlərin gizli və ya açıq kodlarını bəyan etdi. Tutaq ki, məsələn, 1918-ci ildə Xalq Cümhuriyyəti dövründə İrəvanın paytaxt kimi ermənilərə verilməsi 9000 kvadrat kilometr ərazi ilə bərabər bunu xatırlatdı. Bu bizim keçmişimizdir, biz bundan qaça bilmərik, çünki sənədlər üzərindir. Ondan sonraki dövrdə, Sovet dövründə bu aqresiyanın davam etdirilməsi və nəhayət 1987-ci ildə Böyük Dövlət Xadimi Heydər Əliyevin istifaya gedişindən sonra ermənilərin bu məsələni bir daha qaldırması və gündəmə gətirməsi. Mən Sovet dövrünü xüsusi olaraq ona görə deyirəm ki, yəni əslində Sovet dövründən bunun əsası qoyulmuşdu və Mikhail Qarbaçovun İqtisadi Məsələlər üzrə müşaviri Aqambekyanın Fransada bu məsələni necə ilk dəfə dilə gətirdiyini və ermənilər hesab edirdilər ki, bundan da artıq Qarabağın Ermənistanla birləşdirilməsinə start verdilər və bu qarşısıalınmaz bir proses olacaqdır. Amma onlar hər şeyi düzgün hesablamışdılar, sadəcə Heydərliyev faktorunu bir daha düzgün qiymətləndirməmişdilər. Nə baş verdi? Bax, ondan sonra, doğrudur, 1-ci Qarabağ müharibəsində biz uduzdurulduq, amma sabitlik əldə etdik, Böyük Dövlət Xadimi Heydərliyevin sayəsində inkişaf əldə etdik, iqtisadi müstəqilliyimizin təməllərini atdıq və ondan sonraki mərhələdə, baxın, 2003-cü ildən bugünə qədər davam edən siyasət gətirib bizim ərazi bütövlüyümüzün bərpa olunmasından yekunlaşdı. Ona görə cənab prezident qeyd elədi ki, mən 2003-cü ildə dedim ki, bu vaxta qədər nə danışıqlar olub, mən qoyuram bunu arxaya. Artıq hər şey sıfırdan başlayırıq və o sıfırdan başlama cəsarəti, qətiyyəti, intellekti, ağılı nəticə itibarilə baxın 17 il ərzində haraya gətirib çıxartdı və biz ərazi bütövlüyümüzü bərpa etdik. Ona görə də mən düşünürəm ki, bu tədbir olduqca əhəmiyyətli bir tədbir idi. Bir daha Azərbaycan həqiqətlərinin dünyaya çatdırılması idi və bir daha Ermənistanın simasının ifşa olunması idi. Təşəkkür edirəm Hikmət müəllim, çox sağ olun. Sağ olun. Qonağımız millət vəkili Hikmət Babaoğlu idi. Biz Prezident İlham Əliyevin ADA Universitetində keçirilən Cənubi Qafqaza Yeni Baxış münaqişədən sonra İnkişaf və Əməkdaşlıq adlı konfransda çıxışını və burada toxunduğu məsələləri eyni zamanda dünən açılan Hərbi Qənimətlər Parkının əhəmiyyətini müzakirə edirdik. Görüşənədək.